Salam. Salam. Özünüzü təqdim edeyim. Xədicə Almazova. Xədicə xanım, xeyr ola bugün Şərq bazarına gəlmişsiniz. Vanna bombalarını hazırlayıram özüm. Tek vanna bombaları deyir. Burada beden üçün krem lasyonlar, spreylər, zəqar yağları. Yaxşı, yaxşı. Bunların hamısı əl işidir, özüm hazırlayıram. Deməli siz de bugünkü tədbirin iştirakçısı, elədir? Satış yarmarkası. Bəli, satış yarmarkasında iştirak edir Şərq bazarında. Biraz geniş göstərə bilərsiniz öz işlərinizi. Bəli. Buyurun. Bu vanna bombasının ürək formasında həm rənglidir, həm köpüklüdür. Yaxşı. Bəli. Bu rakuşkadır. Həm şimelidir, həm suda zərli olur, rəngli olur və köpüklü olur. Yaxşı. Raduqa kəpənəkdir. Bu suya saldıqda raduqa kimi içərisindən rənglər gelir. Bunlar bədən üçün kremlərdir. Yaxşı. Həm krem, lasyon bədənə yumuşaldı və ətirləyidir. Bir çox növləri var. Mangolusu var, vanilisi var, takoslusu var. Sonra biz de bunları hazır edirəm. Bundan şimelli belə göstərim sizə. Yaxşı. Şimelli spreylər, bədən spreyləri. Yəni bir çox növü mövcuddur bunların. Sonra zəqar yağlarımız var. Onlar da şimellidir. Yəni istəyə görə həm şimelli edirik, həm şimelsiz edirik. Bunlar da parlaq. Vanna köpüklərimiz var. Bunlar vanna köpüyüdür. Su həm rəngli olur, həm bol köpüklü olur. Və ətirli olur, çeyrək ətirlidir. Bunları özünüz istehsal edirsiniz. Yaxşı. Xədicə xanım, bizim jurnal tanış olaq jurnalı adlanır. Yəni, mövzu sadə tanışlıqdır. Özünüz haqqında bir bazı məlumat verirsiniz, çox gözəl olar. Mən Xədicə Almazova, Eldar qızım. 1994-cü ildə anadan olmuşam. Bakı şəhərində bu təhsilim tibb bacısıdır. Yaxşı. 104 nömrəli beynəlxalq təhsil kompleksində oxumuşam. Xədicə xanım, yaxın planlarınız nədir? Biznesimi daha da Azərbaycanda tanıtmaq, daha da irəli getmək və xarici ölkələrə tanıtmaq. Yəni, istədiyim brendin brend səviyyəsində olmağına görə əlimdən gələnə çalışıram. Yaxın zamanlarda planımız tanınmış bir yerlərdə, şəhərin mərkəzində kişilik də olsa bir butik açmaq, insanlara vanna bombalarını tanıtmaq. Çünki Azərbaycanda bir çox insan vanna bombalarının düz əksəriyyəti bilir, əksəriyyət isə vanna bombalarını deyəndə anlamır. Yəni biz isə onlara izah verdik. İnşallah ki, bir müddət sonra vanna bombaları deyəndə hüquqsiyyədə düşər. Xaricə çıxmaq üçün yəqin ki, internet vasitələrindən istifadə etməlisiniz, elədir? Onu hələ ki, araşdırmamışam. Çox güman ki, bəli. Yaxşı. Çox sağ olun Xədicə xanım, sizə uğurlar. Çox sağ olun, mən isə minnətdaram.